51-ci sualın izahına baxaq. Sualda deyilir: Sxemə əsasən L və K məntəqələri arasındakı temperatur fərqi 14,4 dərəcədir. Bunu nəzərə alaraq S və F məntəqələri arasındakı hündürlük fərqinin neçə metr olduğunu hesablayın. Bizə horizontallarla verilib, horizontallarda F, K, L və S nöqtələri verilib. Bizə L və K nöqtələri arasındakı temperatur fərqi verilib. Biz temperatur fərqinə əsasən aradakı hündürlük fərqini hesablaya bilərik. Bunu necə hesablayaq? Biz bilirik ki, hər 100 metr yuxarı qalxanda temperatur 0,6 dərəcə aşağı düşür. Yəni, hər 100 metr qalxanda temperatur 0,6 dərəcə aşağı düşür. Biz isə, bizə isə temperatur dəyişib 14,4 dərəcə. Yəni, neçə metr qalxdığımızı bilmirik biz. Deməli, x qalxanda temperatur aşağı düşüb 14,4 dərəcə. İndi buna əsasən tənasüb qoyub tənasübü həll edək. 0,6x bərabərdir 100 vurulsun 14,4, bu da eləyir 1440. 1440. İndi isə bizdə x bərabərdir x-i hesablayaq. X bərabərdir 1440 bölünsün 1440 bölünsün 0,6. Bunu hesablayaq biz. Kalkulyatorla hesablayaq. 1440 bölünsün 0,6. Bu da bizə bərabərdir alınır 2400. Deməli 2400. Burada x bərabərdir alındı bizdə 2400. 2400 metr alındı bizdə. Deməli K və L nöqtələri arasındakı hündürlük fərqi 2400 metrdir. İndi biz asanlıqla kəsmə yüksəkliyi tapa bilərik. Kəsmə yüksəkliyi iki qonşu horizontal arasındakı məsafəyə kəsmə yüksəklik deyilir. Bunu əsasən biz asanlıqla tapa bilərik kəsmə yüksəkliyi. Baxaq K və L arasında neçə dənə kəsmə yüksəklik var? 1, 2, 3 dənə kəsmə yüksəklik var. Deməli biz 2400-ü bölməliyik 3-ə. 2400-ü 3-ə bölgəndə bizdə kəsmə yüksəkliyi alınacaq. Bərabərdir 800. 800 metr deməli bizim kəsmə yüksəkliyimiz 800 metrdir. Deməli kəsmə yüksəkliyi tapdıq biz 800 metr. İndi biz tapın bizə sualda soruşulurdu ki, S və F məntəqələri arasındakı hündürlük fərqini tapın deyilir bizə. İndi baxaq S və F arasında neçə metr hündürlük fərqi varsa. Biz bu formada bir sayı da çıxarda bilərik. 0, 800, 1600, 2400, 3200, 4000 metr. 4000 metr hündürlük fərqi var. Deməli, F və S arasında 4000 metr hündürlük var. Və yaxud da biz saya bilərik kəsmə yüksəklikləri. 1, 2, 3, 4, 5 dənə kəsmə yüksəklik var. Deməli, biz 5-i vurmalıyıq kəsmə yüksəklik. Kəsmə yüksəkliyimiz isə 800-dür. Bu da bərabərdir, yenə alındı. 4000 metr. Deməli, düzgün cavab bərabərdir bizdə. 4000 metr, yəni C bəndi. 52-ci suala baxaq. 52-ci sual deyilir ki, qütb gecə və gündüzlərin müşahidə olunmadığı ölkələr qrupunu müəyyən edin. Əsasən, şəhərlər qütb gecə gündüzləri müşahidə edilir. 66,5 şimal enliyindən şimalda və 66,5 cənub enliyindən cənubda yerləşən ərazilərdə qütb gecə gündüzləri müşahidə edilir. 66,5 cənub enliyindən cənubda heç bir ölkə olmadığından, deməli 66,5 şimal enliyindən şimalda yerləşən ölkələr qütb gecə gündüzləri müşahidə edilir. 66,5 şimal enliyindən şimalda yerləşən ölkələrə aiddir. Əsasən, ABŞ-ın Alyaska ştatı, Kanada, daha sonra İsveç, Skandinav yarımadasında yerləşən Norveç, Finlandiya və Rusiya. Bu ərazilərdə qütb gecə gündüzləri müşahidə edilir. Deməli, biz onları çıxacaq, saydığımız ölkələri, qalan ölkələr bizdə cavab olacaq. Deməli, İsveçrədə müşahidə olunmur, Rusiyada müşahidə olunur, Kanada da müşahidə olunur, ABŞ-ın Alyaska ştatında müşahidə olunur, Finlandiyada müşahidə edilir. Deməli, İsveçrə, Yeni Zelandiya, Mongolistan və Argentinada qütb gecə gündüzləri müşahidə edilmir. Deməli, düzgün cavab 1, 4, 6, 7. C bəndi düzgün cavabdır. Deməli, 13-cü suala baxaq. Sualda bizə deyilir: Respublikamızın relyefinə uyğun gələn xüsusiyyətləri müəyyən edin. Birinci fikir: Böyük Qafqaz dağları cənub-şərqdən şimal-qərbə doğru yüksəlir.
Şu Böyük Qafqaz Dağları cənub şərqdən, cənub şərqdən yəni buradan böyük şimal qərbə doğru yüksəlirdi. Bu fikirlikdən doğrudur. Çünki buradan bu tərəfə yüksəklik azalır. Artıq Qobustan da yüksəklik tam olaraq azalır. Bu tərəfə doğru artıq şimal qərbə doğru getdikcə isə yüksəklik yavaş-yavaş artır. Bu fikir doğru fikir kimi biz qəbul edə bilərik. Sonra ikinci fikir. İkinci fikir deyilə bilər Rusiya ilə sərhəd Yan və Baş Qafqaz silsilələrindən keçir. Rusiya ilə sərhəd düzdür Baş Qafqaz silsilələrindən keçir, amma Yan silsilədən keçmir. Rusiya ilə sərhəd əsasən Sudu silsiləsi və Baş Qafqaz silsilələrindən keçir. Yəni bu fikir doğru fikir deyil. Üçüncü fikir. Ərazinin 27 faizi yüksəkliyi 1000 metrin artıq olan sahələrdir. Azərbaycanın relyefinin yükseklikleri Azerbaycan'da esasen 18 faizi 0 metreden aşağıda yerleşir. Yani deniz seviyesinden aşağıda yerleşir. 24 faizi 0-200 metre arasında değişir. Sonra 31 faizi 200-1000 metre arasında değişir. 27 faizi ise 1000 metre ve ondan daha artık yükseklikte yerleşir. Yani bu fikir doğrudur. Hakikaten de Azerbaycan'ın 27 faizi 1000 metre ve ondan yukarıda yerleşen hissesiye aittir. Demek bu fikir de düzgün fikir oldu. Dördüncü fikirde deyilir bize. Kürk dağrısı çökekliğinin qərb hissəsi okean seviyesinden aşağıda yerleşir. Yani bize tektonik zona olarak Kürk dağrısı çökekliği deyilir ve deyilir ki Kürk dağrısı çökekliği qərb hissəsi okean seviyesinden aşağıda yerleşir. Bu fikir doğru fikir değil. Çünkü Kürk dağrısı çökekliğinin qərb hissəsi yani bu hissə uygun gelir. Bu hissə isə okean seviyesinden aşağıda yerleşmir. Kürk dağrısı çökekliğinin qərb hissəsi yox, şərq hissəsi. Şərq hissəsi, yəni Xəzər dəniz sahilində olan hissələr dəniz səviyyəsindən aşağıda yerləşir. Onun üçün bu fikir səhv fikirdir. Dördüncü fikir. Beşinci fikirdə deyilir bizə, Kür Araz ovalığı qərbdən şərqə doğru tədricən genişlənir. Qərbdən şərqə doğru genişlənir. Həqiqətən də bu fikir doğrudur. Çünki diqqətlə baxsaq biz qərbdən şərqə doğru gəldikcə sahəsi genişlənir. Yəni burası daha ensizdir. Bu tərəfə doğru getdikcə isə enliyi daha çox artır, yəni genişlənir. Bu fikir yəni doğru fikirdir. Sonra 6-cı fikrə baxaq. Talış dağları mezozoy yaşlıdır deyilir. Talış dağları mezozoy yaşlı. Düzdür, Azərbaycanda yerləşən Böyük və Kiçik Qafqazlar əsasən mezozoy yarısının Yura və Təbaşir dövrünə aiddir. Əsasən Yura və Təbaşir dövrü çöküntüləri daha geniş yayılıb. Əsasən Böyük Qafqaz dağlarının və Kiçik Qafqaz dağlarında, amma ümumiyyətlə yaşı cavan dağlardır Qafqaz dağları. Talış dağları isə əsasən daha çox geniş yayılıb Paleogen dövrü çöküntüləri, yəni Kaynozoy yarısı. Yəni Talış dağları cavan dağlar hesab olunur, yəni qədim dağlar, Mezozoy yarısı yanan dağlar deyil, Mezozoy yaşlı dağlar deyil. Yəni bu fikir də səhvdir. Yəni düzgün fikir oldu burada 1, 3, 5, yəni D bəndi düzgün fikirdir. 54. tapşırığa baxaq. Tapşırıqda bizə deyilir: 25 dərəcə, 36 dərəcə cənub enlikləri və 46 dərəcə, 56 dərəcə qərb uzunluqları arasında yerləşən coğrafi koordinatlar hansı sahələrə düşür? Şəkilə baxaq. Şəkildə bizə birinci deyilir: 25 dərəcə cənub enliyi, yəni 20 ilə 30-un arasında bu hissəyə uyğun gələcək təxmini bizə. Sonra birinci, ikinci isə bizə deyilir 36 dərəcə. 36 da bu hissəyə uyğun gələcək. Sonra bu oldu enlik. Uzunluq isə bizə deyilir 46 dərəcə qərb uzunluğu. 46 dərəcə qərb uzunluğu. Yəni 45-dən sonra təxmini bu hissəyə uyğun gələcək. Sonra bir də 56 dərəcə qərb, 56 dərəcə qərb uzunluğu da təxmini bu hissəyə uyğun gələcək. İndi bizə deyilir onların hansı sahələrə düşür? Sahanın düşdüyü sahələr, yəni kəsişdiyi sahələrdir. Kəsişdiyi hissələr isə 1 və 3. Yəni birinci və üçüncü sahələrdə onlar kəsişirlər. Deməli düzgün cavab B bəndi 1 və 3-dür. 1 və üçüncü sahələrdə onlar kəsişirlər. 55-ci suala baxaq. Sualda deyilir: Əxalatdan göndərilən səs siqnalı 7,4 saniyədən sonra geri qayıtmışdır. Bu verilən coğrafi obyektlərin hansının dərinliyinə daha yaxındır deyilir bizə. Əvvəlcə biz 7,4 saniyə neçə kilometr olduğunu tapmalıyıq. Biz bilirik ki, əxalatdan göndərilən səs dalğaları 1 saniyə ərzində 1500 metr məsafəni hərəkət edir. Yəni 1 saniyə ərzində 1500 metr məsafə qət edir əxalatdan göndərilən səs siqnalı. 1 saniyə 1500 metr. Bizə deyilir ki, 7,4 saniyəyə geri qayıtmışdır. Deməli, gedib və geri qayıdıb.
Bizə yalnız getdiyi müddət əvvəlcə bax biz nə qədər müddətə gedibsə. Deməli 7,4 saniyəyə gedib qayıdıbsa, deməli 7,4 bölünsün 2. Deməli 2-yə bölərək biz getdiyim vaxtı tapa bilərik. Bu da alınır bizdə 3,7. 3,7 saniyə. Biz demişdik ki, 1 saniyə 1500 metr hərəkət eləyir. 3,7 saniyə metr hərəkətini tapmaq üçün 3,7-ni biz vurmalıyıq 1500-ü. 3,7 vurulsun 1500. Bu da bizə bərabər eləyir 5550. 5550 metr eləyir. Bu da bizə 3,7-ni 1500-ə vursa 5550 metr alınır. Deməli bizim dərinlik 5550 metrdir. Bizə lazım olan dərinlik 5550 metrdir. Bizə isə 4 okeanın ən dərin yeri verilib. Belə Lənkəran çökəkliyi isə Azərbaycanın Xəzər dənizinin ən dərin çökəkliyi verilib. Deməli Zondovu yerləşir Hind okeanında və Hind okeanın ən dərin yeridir. 7729 metr dərinliyə malikdir. Marianovu yerləşir Sakit okeanında. Həm Sakit okeanın, həm də dünyanın ən dərin nöqtəsi hesab olunur. 11022 metr dərinliyə malikdir. Puerto Rico'nu yerləşir Atlantik okeanında. Atlantik okeanının ən dərin yeri hesab olunur. 8646 metr dərinliyə malikdir. Lənkəran çıxakliyinin dərinliyi isə 1025 metrdir və Xəzər dənizinin azıbşan sahildə yaşayan ən dərin çıxakliyə hesab olunur. Şimal Duzlu okeanının isə ən dərin nöqtəsi Qrenlandiya dənizidir. Qrenlandiya dənizinin dərinliyi müxtəlif mənbələri görürük. Bəzi yerlərdə 5527, bəzi yerlərdə 5608, bəzilərində 5570 metr dərinlikdə olduğu verilir. Bax bizə deyilir ki, ən daha yaxının hansının dərinliyinə daha yaxındır? Deməli 5550 ən yaxındır. Qrenlandiyanın dərinliyinə daha yaxındır. Qrenlandiya dənizinin dərinliyi isə müxtəlif mənbələrdə müxtəlif cür verilir. Əsasən 5527, 5608, 5570 metr kimi məsafələr verilib. Bunu özünüz də araşdırıb görə bilərsiniz ki, fərqli şəkillərdə verilir, fərqli mənbələrdə Qrenland dənizin dərinliyi. Amma ən yaxını Qrenland dənizidir. Sualın cavabı A bəndi. 56-cı suala baxaq. Sualda bizə deyilir, cədvələ əsasən düzgün sıraları müəyyən edin. Deməli, bizə istilik elektrik stansiyaları, su elektrik stansiyaları, atom elektrik stansiyaları verilib. Yəni, hansı ölkələrdə, hansı dastan daha çox istifadə edildiyi soruşulur. Birinci, deyilir bizə Niderland verilib. Niderlanda istilik elektrik stansiyası deyilir. Xeyrətən də Niderlanda istilik elektrik stansiyaları çoxluq təşkil edir. Əsasən, faydalı qazıntı qaz çıxardılır Niderlanda və həmin istilik elektrik stansiyalarında elektrik enerjisi salınır. Yəni, bir də birincində Niderland bizim üçün doğrudur. Sonra ikinci Norveç deyilir, su elektrik stansiyası. Bəli, Norveç su elektrik stansiyası dünyada birinci yeri tutur. 937 su elektrik stansiyası var. Yəni bu fikirdə Norveçi də biz doğru götürə bilərik. Sonra Fransa deyilir, atom elektrik stansiyası. Bəli, xeyrətən də Fransada da atom elektrik stansiyaları üstünlük təşkil edir. Yəni bu fikirdə doğrudur. Deməli, birinci bən tamamilə doğrudur, hər üçü doğrudur. Sonra ikincinə baxaq. İkincidə deyilir bizə İsveç istilik elektrik stansiyaları. İsveç istilik elektrik stansiyaları. Bəli, xeyrətən də İsveçdə istilik elektrik stansiyaları da var, su elektrik stansiyaları da var, amma üstünlük əsas istilik elektrik stansiyalarının payına düşür. Bu fikir doğrudur. Kanada SES, bəli, Kanada'da çaylar dünyada ən çox çayların olduğu ölkələr arasındadır. Kanada və bu da o həmin ərazidə su elektrik stansiyalarının yerləşməsinə imkan verir. Bu da doğrudur. Çin isə atom elektrik stansiyaları, xeyrətən Çində də atom elektrik stansiyaları üstünlük təşkil edir. Bu fikir də doğrudur. Deməli, ikinci bəndə doğrudur. Baxaq, üçüncü bəndə Polşa deyil, istilik elektrik stansiyaları. Bəli, bu da doğrudur. Polşada istilik elektrik stansiyaları çoxluq təşkil edir. Belarus SES deyil. Belarusda su elektrik stansiyaları. Belarusda əsasən axan çaylar yoxdur. Belarusda su elektrik stansiyaları ola bilməz. Bu fikir də səhvdir. Üçüncü də deyilir, Koreya Respublikası atom elektrik stansiyaları. Koreyada bəli atom elektrik stansiyası var. Bu fikir doğru ola bilər. Amma burada Belarus düzgün olmadığı üçün deməli, üçüncü bənd səhv bənd oldu. Dördüncüyə baxaq. Rumıniya istilik elektrik stansiyaları. Bəli, Rumıniyada istilik elektrik stansiyaları var. Bu doğru fikir götürə bilər. Albaniya SES. Albaniyada SES
üstünlük təşkil etmir. Yəni, soyuq istixanı düzgün cavab götürə bilmərik biz. Belçika atomlitik stansiyaları, Belçika'da atomlitik stansiyası var. Bunu nisbən düzgün götürə bilərik. Amma ümumiyyətlə, 4-cü bənd, yəni Albaniya, burada uyğunluğu pozduğu üçün doğru bənd qəbul edə bilmərik. Deməli, düzgün cavab 1 və 2 oldu. 1 və 2 də bizim üçün C bəndində verilib. 57-ci suala baxaq. Sualda uyğunluq pozulmuşdur deyilir. Uyğunluq pozulmuşdur, yəni səhv bəndlər bizə lazımdır. Deməli, birinci bəndə deyilir, ABŞ, Fransa, mənfi ticarət balansı. Ümumiyyətlə, ticarət balansı nəyə deyilir? Ticarət balansı ölkədən ixrac edilən məhsullarla idxal edilən məhsullar arasındakı fərq deyilir. Deməli, ixrac idxaldan çoxdursa, müsbət ticarət balansı deyilir. İdxal ixracdan çoxdursa mənfi ticarət balansı deyilir. Deməli, ABŞ, Fransa inkişaf etmiş ölkələrdir. Sadəcə inkişaf etmiş ölkələrdə müsbət ticarət balansı olur. Amma ABŞ və Fransa istisnadır. ABŞ və Fransa inkişaf etmiş ölkələr olmasına baxmayaq, burada mənfi ticarət balansıdır. Çünki ABŞ məsələn özünün bir çox təbii ehtiyatlarını saxlayır, əksər digər ölkələrdən alır. Bunun nəticəsində də burada mənfi ticarət balansı formalaşıb. Deməli, bu fikir doğru fikirdir. Deməli, bu doğru fikirdir. Qırmızı ilə yazaq. Deməli, bu fikir doğru fikirdir. Sonra Kanada, Avustraliya xammal idxalçılarıdır deyilir. Kanada və Avustraliya xammal idxalçıları. Kanada və Avustraliyada bir çox faydalı qazıntılar geniş yayılıb. Xammal idxalçıları yox, əsasən xammal ixracatçılarıdır. Kanada və Avustraliya. Çünki bir çox faydalı qazıntı özlərinin var. Sonra Bəhreyn və Səudiyyə Ərəbistanı kapital ixracatçılarıdır. Kapital. Əsasən Bəhreyn və Səudiyyə Ərəbistan neft hesabına varlanmış ölkələr olduğu üçün həmçində kapital ixracatçılarıdır. Bəli, bu fikir doğru fikirdir. Niderland və Almaniya Federativ Respublikası müsbət ticarət balansı var. Bəli, demişdik ki, əsas inkişaf etmiş ölkələrdə müsbət ticarət balansıdır. ABŞ, Fransa və Böyük Britaniya isə istisnadır. Onlarda isə mənfi ticarət balansı idi. Deməli, bu fikir də bizim üçün doğru fikirdir. Sonra, Yaponiya və Rusiya neft idxalçılarıdır, deyilir bizə. Düzdür, Yaponiyanın nefti yoxdur, Yaponiya neft idxalçısıdır, amma Rusiyanın neft ehtiyatları var və Rusiya neft ixracatçısıdır. Deməli, bu fikir səhv fikirdir. Yeni Zelandiya, 6-cı fikirdə deyilir bizə, Yeni Zelandiya və Böyük Britaniya köçürmə kapitalist ölkələridir. Yeni Zelandiya, bəli, köçürmə kapitalist ölkələridir, çünki sonralar bu əraziyə, Böyük Britaniya tərəfindən bu ərazilər özləri üçün işğal olundu. Sonra bu ərazilərdə əhali köçürərək köçürmə kapitalist dövlət yaradıldı. Amma Böyük Britaniya isə köçürmə kapitalist dövlət deyil, çünki daha əvvəldən Böyük Britaniya mövcud idi. Deməli, bu fikir də səhv fikirdir. Deməli, bizə səhv fikirlər soruşulurdu. Uyğunluq pozulmuşdur deyilirdi bizə. Deməli, bizə lazımdır 2, 5 və 6. Yəni, düzgün cavab A bəndi. 58-ci sual. Müvafiq olaraq qışda bozlu olan, hövzələrində palçıqlı sellər müşahidə olunan və axımı tənzimlənməyən çayları müəyyən edin deyilir bizə. Bizə verən variantları biz diqqətlə baxaq. Qışda bozlu olan deyilir bizə. Deməli, qışda bozlu olursa, bu əsasən yayı quraq keçən mülayim isti iqlim şəraitində olmalıdır ki, həmin çaylar, yəni yağış suları qidalanır, amma yayı quraq keçən mülayim isti iqlim olmalıdır ki, yağıntılar əsasən qış aylarında yağmalıdır. Belə iqlim tipidə Azərbaycanda əsasən Lənkəran zonasında, yəni Lənkəran fiziki coğrafi rayonunda yayılıb. Sonra hövzələrində palçıqlı sellər müşahidə olunan çaylar. Hövzələrində palçıqlı sellər. Palçıqlı sellər əsasən Azərbaycanın arid ərazilərində müşahidə olunur. Yəni, Qobustan, Abşeron, Naxçıvan və Ceyranşıl, Acınahor ərazilərində yerləşən çaylarda palçıqlı sellər müşahidə olunur. Deməli, bizə həmin ərazidə yerləşən çaylar lazımdır ikinci bənddə. Üçdə axımı tənzimlənməyən çaylar, yəni üzərində su anbarı olmayan çaylar bizə lazımdır. Birinci olaraq deyilir bizə qışlı bolsu olanı demişdik ki, biz əsasən yayı quraq keçən mülayim isti iqlim şəraitində, o da əsasən Lənkəran ərazisində, Lənkəran fiziki coğrafi rayonunda yayılmışdı. Belə burada yerləşən çaylar isə bizə 3-cü bəndə verilən Lənkəran və Viləş çayıdır. Deməli, bizim üçün birinci gəlməlidir 3, Lənkəran və Viləş çay. Sonra bizə deyilir ki, palçıqlı sellər, biz palçıqlı sellər demişdik ki, biz Azərbaycan Qobustan Abşeron zonasında və Acınahor Ceyranköl və Naxçıvan zonasında yerləşən çaylarda olurdu. Bizə burada verilən çaylardan
Piksaat ve Sumqayıt çay Qobustan Abşeron zonasında yerleşen çaylara aiddir. Deməli sonra 3, sonra 1 gəlməlidir. O biri bəndə isə bizə deyilir ki, axımı tənzimlənməyən çaylar, yəni su anbarı olmayan çaylarda bizə 3-1-5 kürmük çay və mazım çay üzərində də su anbarları yoxdur. Deməli sualımızın düzgün cavabı 3-1-5 D bəndi olmalıdır. 59-cu sualda baxaq, Azərbaycanda hansı geoloji dövrlərə aid çöküntülər daha az yayılmışdır? Azərbaycanda əsasən ən geniş yayılmış çöküntülər 4-cü dövr, yəni Kainozoy arasının antropogen dövrünə aid çöküntülər ən geniş yayılıb. Bundan əlavə Azərbaycanın Böyük və Kiçik Qafqaz dağlığı hissələrində əsasən Yura və Təbaşir dövrü çöküntüləri geniş yayılıb. Bundan əlavə Talış dağlarında və Naxçıvanda isə paleogen dövrü çöküntüləri geniş yayılıb. Azərbaycanda Per, Daş kömür, Devon çöküntüləri isə az yayılmış çuxurlara, çöküntülərə aiddir. Deməli, düzgün cavab 1, 4, 6 yerbəndir. 60-cı sual. Asiyanın yarımadaları. Yəni, biz Asiyanın yarımadalarını seçməliyik. Asiya aydınlar yarımadaları. Birinci deyilir bizə Yutlandiya. Yutlandiya yerləşir Şimali Avropada. Danimarkanın yerləşdiyi yarımadadır. Yəni, bizə lazım deyil. İkinci, Apenin. Apenin yerləşir yəni Cənubi Avropada və İtaliyədən yerləşdiyi yarımada, deməli bu da bizə lazım deyil. Abşeron düzdür yerləşir Asiyada, yəni Azərbaycanda yerləşir, bu düzdür. Yamal yerləşir, Rusiya aiddir, Asiyanın şimalında yerləşir, düzdür. Koreya düzdür aiddir, iki dənə dövlət var, Şimali və Cənubi Koreya, Asiyanın şərqində yerləşir, Kamçatkada aiddir, yenə Rusiyaya, Şimali Asiyaya. Deməli hər üçü doğrudur, düzgün cavab budur, yenə digər cavablara da baxaq. Çin yerləşir düzdə Asiyada, Kapçatka dedik ki, yerləşir Asiyada, amma Kırım yerləşir, Avropada yerləşir, Qaradənizdə yerləşir. Kiçik Asiya adından da göründüyü kimi yerləşir Asiyada düzdür. Kola aiddir, Avropaya aiddir, Şimali Avropaya aiddir, Kola yarımadası, Yamal yenə aid idi Asiyaya. Pirinei aiddir, Avropaya, İspanya və Portugaliya yerləşir. Ərəbistan düzdür aiddir, Asiya, Hinçin aiddir, Asiya. Yəni, düzgün cavab oldu. Sualın B bəndi. 61-ci suala baxaq. Sualda bizə deyilir. Sxemdə verilən landşaft qurşaqlarının dəyişməsi hansı ərazi üçün xarakterikdir? Burada bizə Şaquli dəyişməsi göstərilib. Landşaftların Şaquli istiqamının dəyişməsi göstərilib. Düzən meşə çəmən, dağ meşə, sonra gəlib dağ kisorofit kolluqları və çölləri bizə verilib. Biz bir neçə şeyi bilsək, bu sualın cavabını asanlıqla tapa bilərik. Birinci, sonda bizə deyilir dağ kisorofit kolluqları və çölləri. Biz bilməliyik ki, dağ kisorofit kolluqları yalnız Azərbaycanda, Naxçıvan dağlarında və Talış dağlarında yayılıb. Yəni, yalnız Naxçıvan dağlarında və Talış dağlarında dağ kisorofit kolluqları yayılıb. Yəni, buna əsasən biz bir neçə cavabı ixtisar edə bilərik. Yəni, buradan Samur Dəveçi ola bilməz. Qanı xəyri çay ola bilməz, Küdr Şirvan ola bilməz. Yəni, Lənkəran təbii vilayəti və Orta Araz təbii vilayəti qalır. Yəni, Lənkəran təbii vilayətində yerləşir Talış dağları, Naxçıvan isə Orta Araz təbii vilayətində yerləşir. Deməli, bizdə qaldı iki variant, B və D bəndləri. Biz diqqəti fikir versə görürük ki, bizdə hündürlük 2500-lərə tam çatmayıb. Deməli, 2500-lə çatmayan bizə hündürlük lazımdır. Biz bilirik ki, Naxçıvanın dağlarının hündürlüyü ən hündür zirvəsi Qapıcıq dağıdır. Və 3904 metr hündürlüyə malikdir. Talış dağının isə ən hündür zirvəsi Kömürköy zirvəsidir və 2493 metrdir. Yəni, bizim cavabımız 2500-ə çatmadığı üçün, yəni 2493 metr ola bilər. Yəni, onun üçün cavabımız olacaq Lənkəran təbii vilayəti. Yəni, biz burada əsasən dağ kisorofit kolluqlarına əsasən cavabı tapdıq. Yəni, Lənkəran və Naxçıvan ola bilərdi. Yəni, Talış dağları və Naxçıvan dağları ola bilərdi. Amma bizə verilən hündürlük Talış dağının hündürlüyünə uyğun gəldiyi üçün düzgün cavabımız B bəndi, yəni Lənkəran təbii vilayəti olacaq. 62-ci suala baxaq. Sualda deyilir, xəritə sxəmdə verilən rəqəmlərə əsaslanaraq göllərin ardıcıllığını müəyyən edin, deyilir bizə. Bizə verilən xəritə Şimali Amerikanın xəritəsidir. Şimali Amerikada yerləşən Böyük Göllər Sistemi verilib. Böyük Göllər Sisteminə 5 göl aiddir. Bunlar 1. Ontario gölü, 2. Erie gölüdür, 3. Huron gölü, 4. Michigan gölü, 5. isə yuxarı göldür. Biz bu ardıcılığı tutaq ki, hansı göl, hansının hansı olduğunu yaddan çıxara bilərik. O vaxt biz bir neçə şeyi bilsək, yenə də tapa bilərik.
Məsələn, biz bilməliyik ki, 5, yəni yuxarı göl ən böyük şirin sulu göldür. Yəni onlardan ən böyüdür və dünyada ən böyük şirin sulu göl yuxarı göldür. Deməli, biz 5-i bilsək ki, yuxarı göl olduğunu, artıq bizdə avtomatik B bəndi, sonra D bəndi və Y bəndi gedir bizə qalır və A, C bəndləri. Sonra nəyi biz bilməliyik? 1 və 2 rəqəmləri ilə işarələnən Ontario və Erie gölləri arasında yerləşir Niagara şəlaləsi. Bu iki gölün arasında yerləşir Niagara şəlaləsi. Sözün mənası quruldayan su deməkdir. Yəni 9-cu dərslikdə verilib həmin mövzu. Yəni bu Niagara şəlaləsinin olduğunu bilsək, deməli 1 və 2 olmalıdır. Ontario ve Erie. 1 ve 2 Ontario Erie verilen bende A bendedir. Demeli 1 Ontario, 2 Erie, 3 Huron, 4 Michigan, 5 ise yukarı gördüm. Yani sualın cevabı da A bendedir. 63. suala bakalım. Sualda deyilir. Suamız ikincilik növü adlanır. Sadə sualdır. Bize verilen terimlerin mənalarını izah edelim. A bende meliorasiya deyilir. Meliorasiya torpağın məhsullarını artırmaq üçün yönelilen tədbirlərdir. Eroziya prosesi, torpağın yuyulması prosesi eroziya adlanır. İrrigasiya, süni su arınma irrigasiya adlanır. Rekultivasiya, öz məhsuldarlığını itirmiş torpağın yenidən bərpa edilməsi prosesi rekultivasiya adlanır. Dəmiyə isə su arınmadan əkinçilik növü adlanır dəmiyə. Yəni sualın cavabı D bəndi dəmiyə əkinçiliyi. 64-cü suala baxaq. Temperaturu 20 dərəcə olan 1 kub metr havanın nisbi rütubətlik 57%-dən 27%-ə qədər azalmışdır. Mütləq rütubətliliyin neçə qram dəyişməsini hesablayın. Nəzərə alın ki, 20 dərəcə temperaturda 1 kub metr havanın tam doyması üçün 17 qram su buxarı lazımdır. Deməli, havanın rütubətliyinə aid məsələdir. Havanın iki cür rütubətliyi olur. Mütləq rütubətliyi və nisbi rütubətliyi. Havadakı su buxarının qramlarla ifadəsinə mütləq rütubətlik deyilir. Faizlə ifadəsinə isə deyilir nisbi rütubətlik. Yəni rütubətlik məsələləri əsasən tənasüb qurmaq yolu ilə hesablanmalıdır. Baxaq bizə nə deyilir? Deyilir bizə 57 faiz idi, 27 faizə düşdü. Maksimum isə saxlaya bilər 20 dərəcədə 17 qram. Bu bizim məsələnin şərtində verilib ki, 20 dərəcədə maksimum 17 qram saxlaya bilər. Yəni maksimum 17 qram saxlaya bilərsə, deməli 17 qram bizim üçün 100%-dir. Çünki deyilir bizə maksimum 17 qram saxlaya bilər. 17 qram götürürük ki, 100%. Bizə deyilir ki, nisbi rütubətlik 57% idi. Deməli x qram 57% idi. 57% idi x qram. Deməli buradan biz tapmalıyıq x-i. Deməli x vurulsun 100. 100x bərabərdir 57 vurulsun 17. Bunu biz hesablayaq. Kalkulyatorla 57 bölünsün 10, 57 vurulsun 17. 57 vurulsun 17. Bərabərdir bizə alındı 969. Deməli burada 969 alındı. Burada x bərabərdir 969 bölünsün 100. 969 bölünsün 100 de alınır bizde. El yazaq bunu 969 bölünsün 100. Buradan da x beraberdir alınır bizde. 9 tam %69. 9 tam %69 alınır bizde. Demeli bizde 9 tam %69 kadar su buharı var idi. 57% olanda. İndi isə hesablamalıyıq. Biz 27% olanda nə qədər var idi? Deməli, yenə 17 qram götürürük biz 100%. 17 qram 100%. X qram götürürük biz 27% bu dəfə. Buradan da yenə 100x bərabərdir 17 vurulsun 27 eləməliyik. Bu da bizə alınır. 459 alınır bizdə bu da. Ya da x bərabərdir 459 bölünsün 100. X bərabərdir 4 tam %59. 4 tam %59 alındı.
Deməli bizdə 57% olan da mütləq rütubətlik 9,69 idi. Daha sonra 27% olan nisbi rütubətlik 4,59 qram oldu bizim mütləq rütubətliyimiz. Bizə indi deyilir ki, mütləq rütubət neçə qram dəyişdi? Bizdə 9,69 idi. 9,69 idi. Oldu 4,59 çıxılsın. 4,59 bu da bizə bərabər edir alınır. 5,1 deməli 5,1 qədər dəyişdi. 9,69 idi. 4,59 oldu. Yəni 5,1 qram azaldı. Deməli düzgün cavab olmalıdır. 5,1 qram. B bəndi düzgün cavab. 65-ci suala baxaq. Sualda deyilir. Xəzri küləklərin istiqamətini təyin edin. Xəzri küləkləri biz əsasən bilirik ki, şimal və şimal şərqdən əsən küləklər xəzri küləkləri yazıb cənərazisinə, yəni şimal və şimal şərq küləkləri hesab olunur. Bu oxlardan da şimal, şimal şərq, yəni bu oxlar bizə şimal cünub göstərilir, istiqamət göstərilir, digər indi şimal və şimal şərq küləklərini müəyyən etməliyik. Bizdə isə küləklər göstərilən əks istiqaməti göstərir, deməli şimaldan gələn külək və şimal şərqdən gələn külək. Yəni bu şimaldan gəlib cənuba doğru əsir, bu da şimal şərqdən gəlib cənub qərbə doğru əsir. Yəni sualın düzgün cavabı C bəndidir. Yəni şimal və şimal şərqdən gələn küləklər xəzri küləklərdir. 66-cı suala baxaq. Sualda deyilir. Qoyğular, onlarda qoyulan komponentlər və yerləşdiyi fiziki coğrafi rayonların düzgün göstərildiyi sayını müəyyənləşdirin. Deməli, qoruq, qorunan komponent və yerləşdiyi fiziki coğrafi rayonların düzgün verildiyi sıraları biz müəyyənləşdirməliyik. Birinci olaraq bizə deyilir, İsmayıllı qoruğunda qorunur dağ meşələri və Küdr-Şirvan fiziki coğrafi rayonunda yerləşdiyi qeyd olunur. Əslində, İsmayıllı tam olaraq qoruq kimi getmir, əslində, yasaqlı kimi gedir. Düz dağ meşələyə qorunur, amma əsasən Küdr-Şirvanda yerləşmir. Əsasən yerləşir Zaqatalalı fiziki coğrafi rayonunda və Dağlıq Şirvan fiziki coğrafi rayonunda yerləşir. Yəni, İsmayıllı dağ meşələyə qorunsa da, əsasən Küdr-Şirvan fiziki coğrafi rayonunda yerləşmir. Deməli, bizim üçün birinci variant səhvdir. İkinci, Qarayazı qoruğunda bizə deyilir ki, Tuqay meşələyə qorunur və Qazaq Qarabağ fiziki coğrafi rayonunda yerləşir. Həqiqətən də bu fikir bizim üçün doğrudur. Qarayazı qoruğunda Tuqay meşələri qorunur və Qazaq Qarabağ fiziki rayonunda yerləşir. Bəs Tuqay meşələri nədir uşaqlar? Tuqay meşələri bizim üçün intiqazına landşaftlardır. Biz bilirik ki, Kür çayının keçdiyi ərazidə əsasən quraq ərazilərdir, arid ərazilərdir. Amma həmin ərazilərdə Kür çayının dan, yəni su hoparaq torpağa orada meşələklərin yayılmasına səbəb olub. O, bu adlanır intiqazına landşaft və həmin ərazidə olan meşələr isə Tuqay meşələri adlanır. Və həmin meşələrin qorunduğu qoruğu isə Qarayazı qoruğudur və Qazaq Qarabağda yerləşir. Deməli, bizə ikinci variant düzdür. Sonra bizə deyilir, Şirvan qoruğunda yerləşir Küraraz fiziki coğrafi rayonunda və qorunur ceyranlara. Xeyrətən də bu fikir doğrudur. Küraraz fiziki coğrafi rayonunda yerləşir, Küraraz və yaxud da Mərkəzi Aran fiziki coğrafi rayonunda yerləşir və xeyrətən də burada ceyranlar qorunur. Sonra Türkançay qoruğu Acınahor Ceyran çöldə yerləşir, düzdür. Acınahor Ceyran çöl bizim bildiyimiz kimi quraq, yəni arid ərazidir və burada arid meşələyə qorunur. Xüsusilə də Türkançay qoruğunda saqqız və ardıç ağacları daha çox qorunur, yəni bunlar da arid meşələrə aiddir və beləliklə bizim üçün 4-cü bəndə doğrudur. Sonra İllisu meşə landşaftı qorunur, bəli düzdür. Sonra Qonaqkənd fiziki coğrafiyində yerləşir deyilir bizə. Bu fikir doğru deyil. İllisu qoruğu yerləşir Qax rayonunda. Qax rayonu isə aiddir. Zaqatalalı fiziki coğrafi rayonuna aiddir. Yəni Qonaqkənd fiziki coğrafi rayonuna aid deyil. Deməli bizə verilən sualda 1 və 5 bəndləri səhvdir. 2, 3, 4 bəndləri isə düzdür. Yəni sualın düzgün cavabı C bəndi olur. 67-ci suala baxaq. Sualda bizə deyilir. Azərbaycan təsərrüfatının çox sahəli olmasının səbəbi. Yəni çox sahəli təsərrüfat deyiləndə Azərbaycanda təsərrüfatın bir çox sahələri inkişaf edib. Yəni bunun əsas səbəbi nədir deyə bizdən soruşuluq. Deməli, birinci olaraq altdan başlayaq biz, Y bəndindən başlayaq. Xəzər dənizinə yaxınlıq. Xəzər dənizinə yaxınlıq düzdür. Bizdə balıqçılığın və digər dənizlə əlaqədə olan bir çox sahənin inkişafına təkan versə də amma əsas çox sahəli olması Xəzər dənizi əlaqədə deyil. Yəni, Xəzər dənizi sahəndə olmasa da, yenə də bizdə bir çox sahələr inkişaf edəcəkdir Azərbaycan Respublikasında.
Tarixi coğrafi inkişaf xüsusiyyətləri. Yəni tarixi coğrafi inkişaf xüsusiyyəti deyiləndə müəyyən ərazidə müəyyən tarixi cəhətdən əvvəllər hansı çayfat çayla məşğul olubsa bu nəzərdə tutulur. Düzdür, müəyyən çayfat çayı tarixdən hələ qədimdən az önə məşğul olunub, amma tam olaraq dəqiq cavabı bu deyil. Yəni bizdə müəyyən bir şərait var idi ki, tarixi və coğrafi cəhətdən bizdə həmin çayfat çayı inkişaf etdi. Onun üçün düzgün cavab D bəndi bizdə olmayacaq. Əmək ehtiyatlarının azlığı və etinin inkişafı, yəni elmi texniki inqilabın inkişafı və əmək ehtiyatının azlığı deyilir. Yəni Azərbaycanda əmək ehtiyatları azlığı müşahidə edilmir, əksinə Azərbaycanda əmək ehtiyatları çoxluğu təşkil olunur. Yəni C bəndi bizdə düzgün cavab ola bilməz. Sonra əhalinin çoxluğu və etnik tərkibin müxtəlifliyi. Etnik tərkibin müxtəlifliyi əhalinin çoxluğu təsərrüfatın çox sayı olmasına gətirib çıxardan əsas səbəb deyil. Deməli B bəndi də olmayacaq. Sonra A bəndində təbii şərait və sərvətlərin müxtəlifliyi. Yəni bizdə təbii şərait və sərvətlər çox idi ki, bizdə təsərrüfat çox sayı inkişafına təkan verildi və çox sayı inkişafı səbəb oldu. Yəni əsasən təbii şərait və sərvətlərin müxtəlifliyi. Yəni təbii şərait deyiləndə Azərbaycan əsasən subtropik iqlim qoşağında yerləşir və 9 iqlim tipi var və bir çox sahəyə inkişaf etdirmək üçün iqlim şəraiti var və bir çox faydalı qazıntılar yayılıb və buna əsasən də Azərbaycanda bir çox təsərrüfat sahəyə inkişaf etdirmək üçün şərait mövcuddur. Yəni sualımızın düzgün cavabı olmalıdır, A bəndi. 68-ci sual. Qabarıq morfostrukturlar daxilində yaranan mənfi relief formaları. Ümumiyyətlə, relief formaları iki cür olur, morfostrukturlar və morfoskulpturlar. Morfostrukturlar daxili, yəni endogen proseslər nəticəsində yaranan relief formalardır. Morfoskulpturlar isə xarici, yəni egzogen qüvvələrin təsiri altında yaranan relief formalardır. Bizə qabarıq morfostrukturlar daxilindəki mənfi relief formaları lazımdır. Ümumiyyətlə, biz mənfi relief formalarını seçək, yəni bizə qabarıq morfostrukturlar bu sualda o qədər də lazım deyil. Yəni bizə lazım olan əsas mənfi relief formalarıdır. Bizə birinci yarğanlar. Yarğanlar həqiqətən çökəklik hissələri, çökək hissələrdir. Yəni mənfi relief formalarıdır. Yəni çökək hissələr mənfi relief formaları adlanır. Yəni yarğan ola bilər. Barxanlar qum təpələridir. Yəni əsasən defiliasiya, yəni küləyin təsiri altında səhralıq ərazilərdə yaranan qum təpələri barxanlar adlanır. Yəni barxanlar mənfi deyil, yəni qalxan qum təpələri olduğu üçün mənfi deyil, müsbət relief formalıdır. Yəni barxan ola bilməz. Morin tirələri deyilir. Morin tirələri isə ekzerasiya, yəni buzlaqların təsiri altında yaranan təpəliklərdir. Yəni morin tirələri də mənfi deyil, müsbətdir. Yəni morin tirələri də ola bilməz. Yəni ümumiyyətlə bizim cavabımız A bəndi ola bilməz. Sonra B bəndində çay terasları. Çay terasları çaylarda əsasən yan eroziya nəticəsində yaranan pillavari relief formaları adlanır çay terasları. Çay terasını əsasən biz mənfi relief formaları götürə bilərik. Çünki əsasən parçalanma nəticəsində yaranan çökək hissələrdir. Sonra yarğanlar demişdik ki, arid dendrosian ərazilərdə sərt suların təsiri altında yaranan çökək hissələrdir. Yəni yarğanlarda ola bilər. Göl çöklükləri də adından da birindir ki, çökəklik ərazilərdir. Deməli, B-də göl çöklükləri ola bilər. Yəni burada verilən 3 variant da ola bilər. Yəni düzgün cavab B bəndidir. Digər variantlara baxaq. Qobular. Yarğanlar son mərhələdə çevrilir qobuya. Yəni qobu mənfi relief formasıdır, ola bilər. Gətirmə konusu isə müsbət relief formalarıdır. Yəni çaylar dağlıq ərazidən düzən ərazi keçdiyi ərazilərdə yaranır gətirmə konuslar. Yəni bu müsbət relief formalarıdır. Troq dərələr yenə mənfi relief formaları ola bilər, amma ümumiyyətlə CBD səhvdir. Kanyonlar dağ çaylarında yaranan dərin çay dərələridir, mənfi relief formalarıdır. Deltalar əsasən gətirib çökdürülür. Yəni bu mənfi relief forması kimi biz götürə bilmərik əslində deltanı. Terrikonlar isə terrikonlar əsasən sənaye sahələri olan ərazilərdə, zavod və fabriklərin yaxınlıqlarında yaranan artıqlardan yaranan, yəni zibillərdən yaranan təpəlik ərazilər, terrikonlar adlanır. Yəni bu da müsbət relief forması ümumiyyətlə ola bilməz. Terrikon ümumiyyətlə insanların təsirin nəticəsində yaranan relief formalarıdır. Yəni bu terrikon və deltalar ola bilməzdi. Son teraslar ola bilər demişdik bir, göl çökəkləri ola bilər demişdik, amma düyunlar yenə də qum tirələri adlanır. Yəni qum təpələri barxanlardır, qum tirələri düyunlar. Yəni düyunlar da müsbət relief forması da ola bilməz. Yəni sualın düzgün cavabı B bəndi. Çay terasları, yalanlar və göl çökəkləri olmalıdır. 69-cu sual. İqlim qoşağı, təbii zona və torpaq tipinin düzgün uyğunluğunun verildiyi sıra.
Deməli, birinci hissədə iqlim qoşağı verilib, ikinci hissədə təbii zona, üçüncü isə torpaq tipi verilib. Yəni bizə düzgün olan sıranı müəyyənləşdirməliyik. Birinci bizə deyilir tropik iqlim qoşağı, həmişə yaşıl cod yarpaqlı meşələr və torpağı qəhvəyi. Həmişə yaşıl cod yarpaqlı meşələr tropik yox, subtropik iqlim qoşağının aralıq dəniz iqlim tipində formalaşır. Tropik iqlim qoşağında isə əsasən formalaşır səhra və yarım səhralar. Onun üçün də birinci bənd səhvdir. İkinci də bizə deyilir ekvatorial iqlim qoşağı, savan nəvəsirək meşələr, qırmızı qonur torpaqlar. Savan nəvəsirək meşələrdə düzdür qırmızı qonur torpaqlar olur, amma ekvatorial iqlim qoşağında deyil, subekvatorial iqlim qoşağında yaranır savan nəvəsirək meşələr təbii zonası. Ekvatorial iqlim qoşağında isə əsasən həmişə yaşıl ekvatorial rütubətli meşələr formalaşır. Deməli, ikinci bəndə səhvdir. Üçdə bizə deyilir subtropik iqlim qoşağı əsasən çöl zonası və qara torpaqlar. Çöldə qara torpaqlar yayılıb. Əsasən çöl zonası mülayim iqlim qoşağında yayılıb, amma Şimali Amerikanın subtropik iqlim qoşağında da çöl zonası mövcuddur. Onun üçün biz üçü düzgün qəbul eləyə bilərik. Sonra subtropik iqlim qoşağı qarışıq meşələr və podzol torpaqlar deyilir bizə. Qarışıq meşələr əsasən subtropik deyil, mülayim iqlim qoşağında formalaşır. Sonra tundra meşə tundra təbii zonası. Tundra gri torpaqlar düzdür, amma mülayim iqlim qoşağında değil, əsasən subarktik iqlim qoşağında yaranır. Yəni sualımızın düzgün cavabı subtropik çöl və qara torpaqlar üçün. Yəni, əsasən dediyimiz kimi çöl zonası mülayim iqlim qoşağında formalaşır. Amma Şimali Amerikanın təbii zonalar xəritəsində biz diqqət edirsək, orada subtropik iqlim qoşağında da çöl zonası yayılıb. Onun üçün düzgün cavab A bəndidir. 70-ci suala baxaq. Dəmir filizinin beynəlxalq daşınmasında başlıca istiqamətləri. Yəni bizə əsas dəmir filizinin ixracatçıları və idxalçıları olan ölkələr lazımdır. Yəni bəndin birinci hissəsində ixracatçı ölkələr verilib, ikinci hissəsində isə idxal edən ölkələr verilib. Bizə A bəndində deyilir ki, Qərbi Avropadan Rusiyaya, ABŞ-dan Yaponiyaya dəmir filizi idxal olunur deyilir bizə. Qərbi Avropadan Rusiyaya ola bilməz, çünki Qərbi Avropanın özünün dəmir filizi yoxdur. Əksinə, Rusiyanın özünün dəmir filizi var və Rusiya özü dəmir filizi ixracatçısıdır. Yəni bu fikir doğru deyil. Amma ikinci ABŞ, Yaponiya bu nisbətən doğru ola bilər. Çünki Yaponiyanın dəmir filizi ehtiyatları yoxdur və xarici ölkələrdən dəmir filizi alır. Sonra B bəndi Yaponiyadan Avstraliya və Yaponiyadan Qərbi Avropaya deyilir bizə dəmir filizi. Amma Yaponiyanın dəmir filizi ehtiyatları yoxdur. Ümumiyyətlə, Yaponiya bütün faydalı qazıntılardan məhrum olan ölkələrdən biridir. Sonra C bəndə Cənubi Afrika Respublikası Hindistan. Hindistan özünün dəmir filizi ehtiyatları var və dəmir filizini almır. Və yaxud da Avstraliya həmçinin özünün dəmir filizi var və dəmir filizini almağa ehtiyac yoxdur. Əksinə, özü dəmir filizi satan ölkədir Avstraliya və dünyanın ən böyük dəmir filizi ixracatçılarından biridir. Sonra D bəndində Cənub Qərbi Asiyadan Qərbi Avropaya deyilir bizə. Cənub Qərbi Asiya regionunda dəmir filizi yoxdur. Yəni Cənub Qərbi Asiya regionu deyiləndə əsasən zərif tutulur Ərəbistan yarımadası ölkələri və həmin ölkələrin özünün dəmir filizi ehtiyatları yoxdur, amma əsasən neft və qaz ehtiyatları ilə daha zəngindirlər, amma dəmir filizi ehtiyatları həmin ölkələrdə yoxdur. Yəni bu isə səhvdir. Həmçinin də Qərbi Avropanın da dəmir filizi yoxdur demişdik biz. Onun üçün D bəndi də səhvdir. Y bəndinə baxaq. Avstraliyadan Yaponiyaya. Bu fikir doğrudur. Avstraliya demişdik ki, ən böyük dəmir filizi ixracatçılarından biridir və Yaponiyanın dəmir filizi yox idi. Deməli, bu fikir birinci doğrudur. İkincinə baxaq. Brazilya'dan Qərbi Avropaya. Bəli, həmçinin Brazil dünyanın əsas dəmir filizi ixracatçılarından biridir. Həmçinin demişdik ki, Qərbi Avropada da dəmir filizi ilə yaxşı təmin olunmayıb. Onun üçün Avstraliya, Yaponiya, Brazil, Qərbi Avropa, Y bəndi düzgün cavabımızdır. 71-ci sual. Xəritə sxemdə işarələnmiş iqtisadi coğrafi rayonlar üçün ümumi xüsusiyyətlər. Bizə 3 dənə iqtisadi coğrafi rayon verilib. Şəki Zaqatala iqtisadi coğrafi rayonu, Kəlbəcər Laçın iqtisadi coğrafi rayonu və Naxçıvan iqtisadi coğrafi rayonu. Birinci fikirdə bizim üçün deyilir, bütün inzibati rayonları xarici ölkələrlə həmsərhəddir.
Yani bu fiziki coğrafya, iqtisadi coğrafya rayonlarının təkibindəki inzibati rayonlar xarici ölkələr həmsərhəddir deyilir. Yəni həqiqətən də həm Şəki-Zaqatala, həm Kəlbəcər-Laçın, həm də Naxçıvan iqtisadi coğrafya rayonlarının təkibindəki bütün inzibati rayonlarının xarici ölkələrlə sərhədləri var. Onun üçün də birinci fikir doğru fikirdir. İkinci fikir də belə deyilir, su elektrik stansiyalarına malikdirlər. Su elektrik stansiyaları əsasən Naxçıvanda Araz su qovşağının üzerinde elektrik stansiyası mövcuddur. Həmçinin Kəlbəcər-Laçında Tərtər çayın üzerinde Sərsəng su elektrik stansiyası su anbarının üzerinde su elektrik stansiyası mövcuddur. Şəki-Zaqatalada ise esasen büyük su elektrik stansiyası nispeten küçük elektrik stansiyaları var. Balakən ses kimi. Onun için de bu fikir tam olarak düzgün kabul edilebilmektedir. Çünkü burada tam esas büyük ölçülü su elektrik stansiyası, küçük ölçülü su elektrik stansiyaları var. Onun için ikinci variant tam düzgün götürülebilmir. Üçüncü bende bakar, əhalisi əsasən bir millətlidir. Bunu Kəlbəcər, Laçın ve Naxçıvan için biz düzgün kabul etsek de bu fikri biz düzgün kabul edə bilmərik Şəki Zaqatala için. Çünkü Şəki Zaqatala iqtisadi coğrafya rayonu bizim çok millətlik cəhətdən ən rəngarəng iqtisadi coğrafya rayonlarımızdan biridir. Burada diğer milletlerden Avarlar, Ləzgilər, Gürcülər ve diğer birçok milletler yaşayırlar. Onun için bu fikir ümumiyyətlə səhv fikirdir. Sonra Əlvan metallurji sənayesi üçün mineral ehtiyatlara malikdirlər. Deyilir bizə dördüncü fikirdə. Həqiqətən də Şəki-Zaqatala iqtisadi coğrafya rayonunda Gümüşlü, Filiz çay, Kas dağ ve Mazım çay polimetal ehtiyatları mövcuddur. Həmçinin də Naxçıvanda Gümüşlü polimetal yatağı mövcuddur. Həmçinin Kəlbəcər Laçında isə Kəlbəcər ve Zəngilan rayonlarında kızıl ehtiyat, yəni əlvan xammal ehtiyatları mövcuddur. Onun için dördüncü fikir doğru fikir kabul edilə bilər. Beşinci fikirde bize deyilir, taxılçılıq ve tütünçülük inkişaf etmişdir. Taxılçılıq ümumiyyətlə Azərbaycanın demək olar bütün iqtisadi coğrafya rayonlarında inkişaf etmişdir. Tütünçülük ise bizim de saydığımız her üç iqtisadi coğrafya rayonunda geniş yayılan kəndi sərfət sahələrindən biridir. Onun için beşinci fikirde düzgün kabul olunmalıdır. Altıncı fikirde ise bize deyilir, zəngin meşə resurslarına malikdirlər. Zəngin meşə resurslarına malikdirlər. Şəki-Zaqatala ve Kəlbəcər Laçın için biz bunu aid etsək de, ümumiyyətlə Naxçıvanda meşe landşaftı ümumiyyətlə yoxdur. Onun için 6 ümumiyyətlə səhv fikir qəbul olmalıdır. Onun için bizdə qaldı 1, 4, 5 düzgün cevab Y. Bu ikinci bənd isə su elektrik stansiyaları deyilir. Əslində kiçik elektrik stansiyaları Balakəndə də mövcuddur. Ama bizə tam olarak kiçik elektrik stansiyaları götürüldüğü için əsas olan cevabımız onun için 2'yi götürmədik biz. Yəni düzgün cevabımız Y bəndi 1, 4, 5. 72-ci suala baxaq. Sualda bizə deyilir, 2000-ci ildə Azərbaycanda üzümlüklər 14.000 hektar sahəni əhatə etmişdir. Onların 95% məhsul verən sahələridir. Həmin ildə 66,5 min ton məhsul toplanmışdırsa, orta məhsuldarlığı tapın deyilir bizə. Sadə sualdır, yəni sadəcə riyazi hesablamalar aparmaqla sualı həll etmək mümkündür. Birinci olaraq bizə deyilir ki, 14.000 hektar sahəmiz var idi və həmin sahənin 95% məhsul verirdi. Yəni biz əvvəlcə 14.000-in 95%-ni tapmalıyıq. Yəni bizə axırda 1000-1000 yeni ixtisar getdiyi üçün sadəcə biz 14-ün 95%-ni tapırıq. Yəni biz 95% tapmaq üçün bilirsiniz ki, yaxın riyaziyyatdan sadə formada ədədi faiz göstərən ədədə vurub 100-ə bölmək lazımdır. Yəni 14 vurulsun 95. Sonra da bölünsün 100. Bunu biz hesablayaq. 14 vurulsun 95. Bu da sonra da bölünsün 100. Bu da bize beraberdir alındı. 13 tamında 3. Demeli 13 tamında 3. 1000. Sonra da 1000 de əlavə edelim. Çünkü 1000'i biz onsuz da əvvəl yazmadık. Yani sonra yazar eyni şeydi. 13 tamında 3000 hektar. Demeli bizim sahemiz tam məhsul veren sahelerdir. Bize deyilir ki, indi məhsuldarlığı orta məhsullara tapın deyilik. Orta məhsul bizə özləri də hətta mötərizdə veriblər ki, ton bölünsün hektar. Yəni bizə 66 tam onda 5000 tonu 66 tam onda 5000 tonu bölməliyik biz 13 tam onda 3000 hektara. 13 tam onda 3000
1000 hektara biz bunu bölmeliyiz. Bu da bize beraberdir alınacak. 66 tam onda 5 bölünsün. 13 tam onda 3000. 1000 min ihtisar gidecek. 66 tam onda 5. 66 tam onda 5 bölünsün. 13 tam onda 3 elemelik. Bu da bize beraberdir alındı. 5. Cevap 5. Çünkü buradaki 1000 min ihtisar etti. Cevap 5 ton bölünsün. Hektar cevabını aldık biz. Yani düzgün cevap 5 ton bölünsün hektar. Düzgün cevap. 73. suala baxaq. Xəritə sxemdə rəqəmlərə əsasən Avropanın çox millətli ölkələrini müəyyən edin. Biz əvvəlcə verilən ölkələrə baxaq biz. 1. İsveçrədir. 2. Almaniya. 3. İspaniya. 4. İsveç. 5. Polşa. 6 isə bizə Rusiya göstərilib. İndi bizə çox millətli dövlətləri seçmək lazımdır. Ümumiyyətlə, dünyada tək millətli ölkələr azlıq təşkil edir. Əsas tək millətli ölkələr Bangladeş, Almaniya, Yaponiya, İsveç, Polşa və Ərəb ölkələri hesab olunur. Qalan ölkələr isə çox vaxt çox millətli ölkələr hesab olunurlar. İndi bizə saydığımız ölkələri buradan biz çıxsaq, yəni buradan biz İsveç tək millətli dövlətdə ola bilməz. Sonra Polşa tək millətli də ola bilməz və Almaniya tək millətli oldu ola bilməz. Yəni düzgün cavab bizə qaldı çox millətlilər. Rusiya, İsveçrə və İspaniya. Yəni düzgün cavabımız oldu 1 3 6 düzgün cavabdır. 74-cü sual. Azərbaycan və Qırğızistan respublikaları üçün oxşar əlamətlər. Türk dünyası coğrafisine ait sualdır. Ümumiyyətlə, 4 imtihan mərkəzinin bütün imtihanlarında coğrafiyadan bir sual mütləq Türk dünyası coğrafisine ait düşür. İndi bizə Azərbaycan və Qırğızistan Respublikaları üçün oxşar əlamətlər lazımdır. Birinci, bizə deyilir ki, Xəzər dənizi sahilində yerləşir. Düzdür, Azərbaycan Xəzər dənizi sahilində yerləşir, amma Qırğızistan isə Xəzər dənizi sahilində yerləşmir. Yəni, bir ola bilməz. Sonra, bizə deyilir ki, dünya əhalisi Altay dil ailəsinə mənsubdur. Bəli, Türk xalqları olduğu üçün Türk xalqları Altay dil ailəsinə mənsubdur. Yəni ikinci fikir düzgün fikir kimi götürülə bilər. Sonra dünya okeanına birbaşa çıxışları yoxdur. Bayaq biz dedik ki, Azərbaycan Xəzər dənizi sahilində yerləşir, amma Xəzər dənizi göl hesab olunduğu üçün Azərbaycanın da birbaşa dünya okeanına çıxışı yoxdur hesab olunur. Yəni bu da bizim üçün düzgün variantdır 3-də. Sonra neft sənayesi inkişaf etmişdir. Biz bilirik ki, Azərbaycanın neft sənayesi, gücün neft sənayesi inkişaf edib, amma Qırğızistan əsasən dağlıq ərazidə olduğu üçün burada neft sənayesi inkişaf etməmişdir. Deməli 4 də bizim üçün səhv variantdır. Sonra bizə deyilir ki, kənd təsərrüfatında heyvandarlıq aparıcı sahədir. Düzdür, Qırğızistanda kənd təsərrüfatı heyvandarlıq aparıcı sahədir. Çünki dağlıq ölkə olduğu üçün burada ikinciliyi inkişaf etdirmək üçün şərait yoxdur. Amma Azərbaycanda kənd təsərrüfatının aparıcı sahəsi əkinçilik hesab olunur. Onun üçün də 5-ci bəndə səhv bəndi. Sonra bizə deyilir ki, 6-cı bəndə Asiyada yerləşirlər. Bəli, Qırğızistan Respublikası Asiyada yerləşir. Azərbaycan isə Asiya ilə Avropanın qovşağında yerləşir. Amma çox hissəsi Asiyada yerləşdiyi üçün bu fikirdə doğru fikir kimi götürülməlidir. Deməli, sualın düzgün cavabı 2, 3, 6. 2-3-6 sualımızın düzgün cavabıdır. 75-ci sual. Uyğunluğu müəyyən edin. Bizə Avstraliya, Şimali Avstraliya, Şərqi Avstraliya və Qərbi Avstraliya verilib və hansı Avstraliyanın hansı hissəsinə hansı fikir uyğundursa uyğunlaşdırmalıyıq. Birinci fikirdə bizə deyilir ki, Hertzin yaşlı dağ sistemi yerləşir. Biz bilirik ki, Avstraliya da yeganə yalnız bir dağ sistemi yerləşir. Bu da Böyük Su Ayrıcı Dağlarıdır. Və Böyük Su Ayrıcı Dağları Avstraliya materikinin şərq hissəsində yerləşir. Deməli, birinci A-da verilən fikir bizim üçün aiddir şərqi Avstraliyaya. Sonra, ikinci, deyilik soyuq cəryanların təsiri altındadır. Ümumiyyətlə, Avstraliya əsasən yerləşir tropik enliklərdə. Biz bir şey bilməliyik ki, tropik enliklərdə materiklərin qərb sahillərində əsasən soyuq cəryanlar olur, şərq sahillərində isə isti cəryanlar olur. Deməli, bizə deyilir, soyuq cəryanın təsiri altındadır. Ümumiyyətlə, Avstraliyanın şərqində yerləşir isti şərqi Avstraliya cəryanı, qərbində isə soyuq qərbi Avstraliya cəryanı yerləşir.
Yani B bendi bizim için aitti. Kerbi Avustralya'ya. Sonra denudasyon düzenlikler geniş yayılmıştır. Denudasyon düzenlikler esasen aitti yaylalar. Yani akümülatif düzenlikler ovalıklardı. Denudasyon düzenlikler ise aitti yaylalar. Avustralya'da ise yerleşir Kerbi Avustralya yaylası. O da yerleşir. Adından da bilindiği kimi Kerb hissesinde yerleşir. Demek ki C de bizim için Kerbi Avustralya'ya aitti. Sonra Matiyek'in en hündür zirvesi yerleşir. Biz demiştik ki ümumiyyətlə Avustralya yani bir dağ sistemi var. Böyük su ağacı dağları. Ve həmin böyük su ağacı dağları da yerleşir. Şərqi Avustralya'da. Ve en hündür zirvesi de Kosciuszko zirvesidir. 2228 metre hündürlüğe malikdir. Yani bize D bəndi de aiddi. Şərqi Avustralya'ya aiddi. D bəndi de. Sonra bize Y de deyilir ki sahillerinin Ni Arafur ve Timor denizlerinin suları yürür. Bu ise aitti Şimali Avustralya sahillerinde Arafur ve Timor denizleri yerleşir. Yani sualımızın düzgün cevabı 1'e Y, 2'ye AD, 3'e BC formasında olmalıdır.